Salam dəyərli abituriyentlər, xoş gördük bir daha hər birinizi. Yenə mən Eldar Mehdili sizinlə bərabər bugün elm nəşriyyatından iki mətinin izahına baxacaq. Vəsiyyət və Cavad xan mətinlərinin. Diqqətli olaq ki, mətinlərin izahında olan vacib məqamları gözdən qaçırmaq. Birinci mətinimiz vəsiyyət mətini. Dər evindən uzaqda ölən birisi vəsiyyətində mirasının aqibətini aşağıdakı sözlərlə müəyyənləşdirib. Torpaqlarımın cəmaatı nə istəyirsə götürsün və istədiyini də təvazökar Arifə versin. O zamanla hələ gənc olan və özünü gün ağlamamış Arif sosial statusuna görə icmanın ən əhəmiyyətli üzvlərindən biri idi. Bu səbəbdən də böyüklər vəsiyyətə əsasən istədikləri torpaqları götürdükdən sonra heç kim bəyənmədi kiçik bir yeri Arifə saxlayırlar. İllər keçir və Arif böyüyüb, ağlanaraq icmadan öz qanlı payını tələb edir. Böyüklər isə ona, vəsiyyətə görə sənə çatacaq mirası sənə ayırmışıq, deyirlər. Arif öz haqqını geri almaqda israr edir. Torpaqların ona geri qaytarılmasını icma üzvlərinə dəfələrlə söylə. Onlar düşünmürdülər ki, Arif haqqını yeyir. Onlar düşünmürdülər ki, Arifin haqqını yeyirlər. Zira vəsiyyətdə istədikləri şeyləri götürməkdə sərbəst olduqları yazılmışdır. İcma üzvləri də vəsiyyətə əməl etdiklərini düşünürlər. Lakin söhbətin ortasına sərt yüzlü, nüfuzlu görkəmi malik, pəriyə oxşayan naməlum insan peyd olur və cəmaata deyir. Diqqət də mənə qulaq asın. Vəsiyyətin məğzi onda idi ki, siz Arifə özünüz üçün istədiyiniz şeyləri verməli idiniz ki, o verilənləri daha yaxşı istifadə edə bilsin. Bu qızıl cümlə bir anda beyinləri aydınladır və böyüklər vəsiyyətin sözlərinin mənasını anlamışdı olur. Torpaqlarımın cəmaatı nə istəyirsə götürsün, istədiyini də təvazökar Arifə versin. Yəni, cəmaat nə istəyirsə götürsün, həmin götürdüyünü, yəni istədiyini götürsün və istədiyini, həmin götürdüyünü, istədiyini Arifə versin. Yəni, cəmaat nə istəyib götürməyib özünə, həmin istədiyini Arifə versin. Anlayın, naməlum adam sözünə davam edir. Vəsiyyət edən açıq şəkildə Arifə öz varisi elan etsəydi, o mirasını icmanın iştahasından qoruya bilməyəcəkdi. Ən azı mübahisələr yaranacaqdı. Ona görə də o mirası sizə havalə edir ki, özünüzünki kimi, özünüzünki yaxşı qoruyacaqsınız. Beləcə o müdrik davranaraq sərvətin qorunması və ötürülməsinin qayğısına qalmışdı. İndi isə mirasının əsl sahibinə qaytarılmasının zamanı gəlib çatmışdı. Beləcə miras geri qaytarılır, böyüklər vəsiyyətin həqiqətini dərk edirlər. Baxa birinci sualımda deyir ki, mətnə hansı ola cavab tapan mümkün deyil. Böyüklər vəsiyyətin mənasını kimdən öyrənirlər? Var, pəridən öyrənirlər. Mərhum mirasını kimə vəsiyyət etmişdi? Arifə. Böyüklər niyə Arifə kiçik bir yeri saxlayırlar? Çünki vəsiyyəti səhv anlamışlar. Mərhum niyə varsa açıq şəkildə elan etmək? Çünki açıq elan etsəydi, cəmaat onu özünküləşdirərdi də. Arifə heç nə verməzlər. Naməlum adamın miras bölgüsü niyə icma üzvlərinin xoşuna gəlmir? Xoşuna gəlmir, belə bir variant yoxdur. Çünki pəri deyən kimi avtomatik olaraq Arifə verirlər. Hansı nümunə mötərizə daxil vermiş sözün mətnindəki mənasına uyğundur? Mötərizə daxil vermiş sözün görmüş hansıdır? İsrar etmək. İsrar etmək sözün mənası nə olacaq? Təkid etmək. İsrar edir, təkid edir. Bir-birin sinonimlərdir. Olacaq A. Altın xaca kimi ifadənin ikinci sözü aşağıdakılardan hansı əvəz etsə, həqiqi mənalı ifadə alınlar. Gəlin baxaq, altın xaca kimi ifadənin ikinci sözü. Qızıl cümlə. Qızıl cümlə nədən əvəz etsə həqiqi ola bilər? Qızıl, pul və qızıl nə ola bilər? Həqiqi mənalı ifadə alınlar. Deməli, bir olacaq qızıl, pul. Bir də qızıl alma. Əslində, qızıl alma... Bu, altın xaca kimi ifadənin ikinci aşağıdakı hansı ləfz isə həqiqi mənalı ifadə alınır. 100% qızıl puldur. Qızıl insan ola bilməz. 3-ə gəl açıq. Xarakter də ola bilməz. Biri də atacaq, sözsüz. Payızı da atacaq. Qalacaq nə? Qızıl alma və qızıl pul. A bəndə. 4. Vermiş fikirlərdən mətnin əsas hissəsinə aid olanlara mərhumun vəsiyyəti girişdir. Arifin öz haqqını tələb etməsi əsas hissəyə aid ola bilər. 2. Naməlum şəxsin izahı əsas hissədir. Böyüklərin vəsiyyətini torpağın özünə götürülməsi əsasdır. Mirasını öz sahibinə geri qaytarması bu nəticədir, sondur. Mərhumun vəsiyyəti girişdi, mirasını öz sahibinə geri qaytarması sondur. 1-5 avtomatik çıxanda mənim cavabım qalacaq 2-3-4. Deyib mən. Hansı
Cümlelerde metnin giriş hissesini genişlendirmek olar. Giriş hissesini ha. Bu hadisə uzaq bir şərq göstəricisinin baş verir. Uzaq bir şərq göstəricisinin baş verməsin demək olar. Bir. Ədalət gecəsi yerini tapır. Bu nəticə hissəsi, giriş hissəsinə deyir. Mərhum ağıllı hərəkət etmişdi. Əsas sədədə icma üzrə heç də belə düşünməmişdilər. Əsas sədədə bir cümlədə ibarət olan vəsiyyət belə idi. Giriş hissə ola bilər. Deməli cavab olacaq 1 və 5. Giriş hissə ayda. Mətnində tün qara hərflə yazılmış sözün kontekstinə uyğun qarşılığını və həmin qarşılığın mətnindən kənar cümlə tərkibində işləndiyi variantı müəyyən edin. Gəlin mətnində tün qara hərflə yazılmış sözü tapaq. Hansı söz mətnində tün qara hərflə verilən söz? Status. Arif sosial statusuna görə icmanın ən əhəmiyyətli insanı sosial status. Görə status hansı məna verir burada? Mətnində tün qara hərflə verilmiş sözü kontekstinə uyğun qarşılığını Həmin qarşılığın mətnindən kənar cümlə tərkibində işləndiyi variantı müəyyən edin. Gəlin baxalım. Status. Status hal demək deyil. Orada status nə olacaq? Onun sosial status, sosial vəziyyəti. Vəziyyət onun qarşılığı ola bilər. Vəziyyət onun qarşılığı ola bilər. Mövqe, duru, vəziyyət. Vəziyyət onun maddi vəziyyəti yaxşı deyildi. Sosial statusu yaxşı deyildi və cəmiyyətdə yerdə qalmışdı. Vəziyyətdir və vəziyyət sözünü mən mətnindən kənarda işlə bilərəm. Onun maddi vəziyyəti yaxşı deyildi. O da cavab deyibəndi. Mətnə real dünyamızla səsləşmən nədir? O pərinin peyda olub insanlara başa salması. Belə bir variant məsələn ola bilər. Görə elə bir variant var yox. Naməlum insan peyda olması vəziyyətin nə məna gəldiyini demək. Mətnə real dünyamızla əlaqəli deyil B bəndi. Mətnə əsasən vəsiyyətin şəxsi keyfiyyətləri barədə söyləmək olmaz. Vəsiyyətçinin şəxsi keyfiyyətləri barədə söyləmək olmaz. Uzaq görən idi. Bəli, uzaq görən idi. Çünki bilirdi necə vəsiyyət edir. Xeyirxah idi, bəli. Qayğıkeş idi, bəli. Düşüncəli idi, bəli. İtaətkarlıqdır, itaətdir. İtaətkarlıq bizim nə deməkdir, dəyərli abituriyentlər? Yəni kiməsə itaət etmək, kiməsə boyun əymək. Mətndə heç belə bir itaətkarlıqdan söhbət getmir. Ey bəndə. 9. Mətnə cədvəl tamamla. Problem. Problem nə idi? Mirasın düzgün bölünməməsi. Miras düzgün bölünmür. Problemin həlli nə idi? O naməlum insan var ha. Naməlum insanın pərinin peyda olması həlli yolun deməsi. Mirasın düzgün bölünməsi problemdir. Problem həldə naməlum insanın peyda olması və mirası düzgün bölmə tapşırma. Cədvəlin mətn əsasını tamamla. Səbəb kiçik bir yerin arifə verilməsi. Səbəb nə idi? Vəsiyyətin düzgün anlaşılmaması. Düzgün başa düşülməməsi. Kiçik bir arifə verilir. Naməlum şəxsin vəsiyyətin aydınlaşdırılması və həmin payın arifə çatması. Vəsiyyətin düzgün bölünməsi. Payın arifə çatması. Yəni, səbəb kiçik bir yer niyə görə arifə verilmişdi? Çünki vəziyyəti düzgün başa düşməmişdilər. Naməlum şey vəziyyəti aydınlaşdırdı. Nəticədə nə oldu? Pay arifə düzgün çatdı. Yəni, arifə istədikləri arifə çatdı. İkinci mətnimiz Gəncə xanlığı. Deyir, Gəncə xanlığı 18-ci əsrin ortalarında paytaxtı Gəncə şəhəri olan Azərbaycan feodal xanlıqlarından biridir. 18-ci əsrin. Xanlığın tarixi Qazar tayfası olan Ziyadoğullardan bağlıdır. Bu nəslin nümayəndələri Gəncədə bəylər bəyi daha sonra xan olublar. Gəncə xanlığı Cavad xanın hakimiyyəti illərində daha da möhkəmlənir və inkişaf edir. O, xaricdən asılılığı azaltmaq istəyirlə Azərbaycan iki tərəfi olaraq xanlığa qızıl və gümüş sikkələrini buraxmağa başlar. 19-cu əsrin əvvəllərində Rusiya imperiyası Azərbaycanın işğal olunması planı reallaşdırmaya başlamışdır. Bu məqsədə ilk olaraq mühüm strateji mövqeyə malik Gəncəni ələ keçirmə qərarını alınır. İmperator Qafqazdakı canişini General Siyanov yazırdı ki, Gəncə qalası özünün əlverişli coğrafi mövqeyi ilə Azərbaycan arasında xüsusi rol oynar. Ona görə də Rusiya üçün onu tutmaq ən önəmli məsələlərdəndir. 1747-ci ildə Nadir Şah Əfşarın ölməsi nəticəsində Azərbaycan ayrı feodal torpaqlara, xanlıqlara parçalanır. Uzun müddət Səfəvi imperatorluğun mühüm inzibati ərazi vadilərindən biri olan Gəncə xanlığı Gəncədə müstəqil xanlığa çevrilir. Xanlığa Şahverdi xan Ziyadoğlu Qazar başçılıq edir. Xanlığın mərkəzi Gəncə şəhəri seçilir.
Sena Cavad xanı bir neçə dəfə təslim olmağa təklif etsə də rədd cavabı alır. Xan deyir, sən Gəncə yalnız mənim meydimin üstündən girə bilərsən, deyir. 1803-cü il noyabrında 20-sində onun komandanlıq altına Rus ordusu Tiflisdən Gəncə üzərinə gelir və dekabrında Gəncəni mühasirəyə alır. Gəncə şəhər iki qat müdafiə səddi və 6 birdə möhkəmlədilmiş qala ilə əhatələnmişdir. Bu, Cavad xanı bir neçə ay ərzində bu qalaya hücumla dəf etmə imkan verir. 1804-cü yanvarın 3-də Rus ordusunun iki istiqamətində şəhərə üzərinə son hücum başlanır. Hücumda Rus əsgərlərindən başqa Cavad xan düşmanı Azərbaycan xanlarında yığılmış 700 nəfər çox könüllü döyüşçü iştirak edir. Üçüncü cəhddən sonra Ruslar qalanı almağa müvəffəq olur. Yəni, qalanı almağa, belə deyək də, nail olurlar. Cavad xanın və oğlunun da qəhrəmancasına həlak olduğu bu döyüşdə Gəncənin 2000-dən çox müdafiəçisi də həyatını itirir. İşğaldan sonra Gəncə şəhərinin adı dəyişdirilir. Birinci Çar Aleksandrın arvadı Yelizavetanın şərəfindən Yelizavetpol adlandırılır. Gəlin baxaq görə elə mətnə nədən gedir ki, üzərində rəqəm yazılmış sözlərin heç birinin şərhi ola bilməz. Bu yox, digər o biri əvvəlkindən fərqli. Görə elə rəqəm yazılmış sözlər hansılardır birinci. Strateji, əlverişli, sonra hansıdır? Bürc, dəf etmək, bir də əsgərlərdən başqa, Deyirsən, rəqəm yazmış sözlərin heç birinin şərhi ola bilməz. Bu yox, digər, o biri əvvəlkindən fərqli, qeyri, ayrı, sair, özcə başqadır. Bunu biz axırın cümlədəki başqa kimi götürə bilərik, Rus əsgərlərindən başqa. Niyə görə cavab A bəndi sizə deyim? Bu, Rus əsgərlərindən başqa söhbəti var. Ha? Rus əsgərlərindən başqa, başqa burada köməkçinin istiqsəsidir, qoşmadır. Yəni, deyirəm, ismin eyni zamanda halına qoşulubdur. Ha? Əsgərlərdən başqa, səndən başqa, səndən özgə, səndən savayı. Amma burada bu yox, digər o bir əvvəlkindən fərqli, qeyri, ayrı, sahib, özgə, başqa adam mənəsində burada artıq bu sifətdir. Bu artıq sifətdir, istiqsəs kimi. Başqa sözü burada amonimdir də. Biri köməkçinin istiqsəsini qoşma kimi, biri isə burada isə sifət kimi. Yəni, A bəndə ola bilməz. Versiyə də gəl ayrı özgə savayı, hə, A bəndini götürə bilərdi. Yəni, şərh ola bilməz. Müharibənin ümumi məqsədlərinin hər kəsinin baxımında əlverişli olan bəli strateji sözüdür. Qədim şəhər hasarının üzərində çıxmış adı olan bürc sözüdür. Yararlı, münasib, uyğun, müvafiq olan əlverişli sözüdür. Maneə keçmək ortadan qaldırmaq, bu da dəf etmək sözüdür. İstəyirsinizsə, ardıcılı qabanını yazaq. Bürc, müharibənin, qədim şəhər müharibənin bürc. Bu, üzərində 3 qoyulan sözüdür. Sonra dəf etmək, maneə keçmək bu 4-dür. Yararlı, münasib, uyğun, müvafiq olan bu deməli bu olacaq. Deməli əlverişli buraya yazacağam 2. Müharibə ümumi məsələnin həyata keçirilməsi baxımından əhəmiyyətli olan bu da strateji sözdür. Burada yazacağam 1 sözü. Üzr istəyirəm 1. Burada yazacağam 1-i. Baxın bax 1. Deməli, cavab olacaq A bəndə. Obusları avtomatiki mənim üzərinə qoydum. Vermə fikirlərdən mətnin əsas hissəsinə aid olan, şəhərin adını dəyişdirməsi bu nəticə yekun hissəsidir. Bir addım getdi. Cavad xanın rədd cavabı. 2. Sonuncu hücum. Gəncə bəyləri bəyli şəhərin müdafiəsi. Deməli, bizim cavabımız nə olacaq? Olacaq deməli, Gəncə bəyləri bəyli. Bu da girişdir. Orada Cavad xanın rədd cavabı. Sonuncu hücum və Gəncə müdafiəsi. 2, 4 və 5. C bəndə. Qalan 1-dən 3 giriş aiddir. Nöqtələrin yerinə hansı fikir yazılsa, tərkib hissələr arasında əlaqə pozulmaz. Uzun sərhəd döyüşlərdən sonra nöqtələrin yeri. Nöqtələrin yeri hansı ola bilər? Baxalım nöqtələrin yerinə. Deyir, noyabr ayının 20-sində onun komanda altında Rus ordusu Tiflisdən Gəncə üzərə gelir və dekabr ayında Gəncəni mühasirə alırlar. Olaca demək, dekabr ayında şəhərin mühasirə alırlar. Noyabrdan sonra dekabr gəlir, yanvarda artıq axırıncı cümləri olur. Olaca beybəndir. Uzun sərhəd döyüşlərdən sonra işğal olunur, səhvdir, işğal olunmur. Yəni sonda işğal olunur da, qeyd edilən yerdə işğal olunur. Cavad xan şəhəri tərk edib Qarabağa doğru çəkilir, səhvdir. Şəhər təslim olur, səhvdir. Ağır döyüşlərdən sonra Rus qoşunu Azərbaycanı tərk edir, səhvdir. Dekabr ayında şəhər mühasirəyə alınır. 4. Mətnin altına xətt çəkilmiş sözlə bağlı doğru fikrə verin. Altına xətt çəkilmiş sözə baxan gün hansı sözdür əlavə? Altına xətt çəkilmiş söz. Əhatələnmişdir. Qala ilə əhatələnmək üçün. Əhatələnmək burada həqiqi mənada işlənib. Baxın. Həqiqi, həqiqi məcazi mənada. Məcazilər ola bilməz. Ya adı, ya da bir. Həqiqi mənadadır. Dövriyə almaq, dörd tərəfi tutulmaq. Bəli, əhatiyə alınmaq. Cavabım olacaq mənim A variantı. 5. Hansı nümunədə mətnində mötəz daxilə vermiş sözün mətnindəki mənasına uyğun gəlir? Mötəz daxilə vermiş sözümüz hansıdır bizim? Müvəffəq olmaq, bayaq qeyd etdim, nail olmaq. Əldə etmək, nail olmaq mənasında.
Olacaq nə? Cəhd edir, imkan verir, çalışır, nail olur, deyib bəndim. Müvəffəq olma sözünün sinonimi, mənası nail olmaq deməkdir. Altıda səhvlik var, ona görə o suala baxmırıq. 7. Gəncə xanlığının bəzi xanlıqlar ilə münasibəti düşmənçilik səviyyəsində idi. Fikrinin mətnin hansı abzasına fikir ədləsi dəkiləmək olar? Bu hansı idi? Orada cümlə var idi. Deyir ki, Rus ordusu ilə bərabər digər xanlardan da 700 nəfərli ordu var idi. Bu onu göstərir ki, Gəncə xanlığı digər xanlarla münasibətində problem var idi. Bax 700 nəfərli ordu. Bu da olacaq 6-cı abzas. Bayaq abzasları bölmüşəm deyir. Bax burada var. 6-cı abzasda ondan gedir söhbət bu daha. Azərbaycan xanlığından yığılmış 700 nəfərli könüllü döyüşdə iştirak edir. Bu onu göstərir ki, Azərbaycan Gəncənin digər xanlarla münasibəti yaxşı deyildi ki, ona görə Rusların işğalında onlara kömək edirdilər. Cavab olacaq 6-cı bəndi. Neçinci abzasın yerini dəyişdirsə, mətnin tərkibsiz arasında əlaqə bərpa olunar. Deməli, bu hansı idi? Sizə də qeyd edeyim. Deməli, bu 2 ilə 3 olmalıdır. Gəl bir də baxalım. 2 ilə 3. Baxın, bu 2 var. Bu birinci abzasında bu 2. Gəncə bu, bir də bu. 2 ilə 3. Əslində, 3 birinci gəlməli idi. Gəncə bəylib daha sonra xan olublar. 1047 nadirin ölümündən sonra Azər Ayrafiyyada torpağı xanlıqla parçalanır və Gəncə şəhəri seçilir. Bu cümlədən sonra gəlməli idi bu. Gəncə xanlığı Cavad xan hakimiyyətində daha da mükəmləndi. 2 nə üçün yeri dəyişməlidir? Yəni ki, əslində 3 burada olmalı idi, 2 burada olmalı idi. 2 ilə 3-cü abzası yeri dəyişməli idi. 2 ilə 3 A bəndi. Deyim, misraların mətnindəki müvafiq obrazın fəaliyyətlər qəndirir. Döyüş meydanında can verən sən insan xoşdur namərdlikdə qoyub qaçmaqdan. Namərdlikdə qoyub qaçmaqdan. Bunu demək xüsusilə Cavad xana aid edə bilərəm. Çünki Cavad xan öz vətənini, öz torpağını, öz şəhərini qoyub qaçmadı. Sona qədər döyüşdə vuruşdu və döyüşdə qəhrəmancasına şəhid oldu. Cavad xanla bağlı belə bir cümlə yaza bilərəm. 10. Vətən, vətənpərvər, torpaqla bağlı atlar sözü və ya iki cümlədən ibarət alınmış fikir yazın. Həmin fikirlər mətnindəki müvafiq obrazla əlaqələndirib şərh edin. Vətən nə ola bilər? Vətənlə bağlı atlar sözü. Məsələn, vətən qədir qüdbətdə bilinər. Sonra, vətəndə ayrı düşsən, viran olarsan. Vətənə gəldim, imana gəldim. Qüdbətdə xanıcı vətəndə dilən gəz. Bu cür, deməli, mən bu atlar sözləri yaza bilərəm. O biraz da Cavad xanla bağlı. Çünki Cavad xan çox vətənpərvər idi. Yəni, vətənlə bağlı atılan sözlər yazmaq lazımdır. Məsələn, bu dünyada bir şirin şey, bir anadır, bir vətən. Sonra, vətənə gəldim, imana gəldim. Qürbətdə xanımızı vətənlə diləngiz və s. Bu cür cümlələri deməli qeyd edə bilərim. Belə dəyərli abituriyentlər, biz iki mətn izahına baxdıq. Növbəti mətnimizin inşallah gənc müdrik olacaq. Diqqətiniz üçün hər birinizə dərin minnətdarlığımı bildirirəm. Allaha emanət olun.